Salam dostlar. Bugünləri sizlere bir neçə qardaşlarımızın istəyi üzərinə bir video çəkmək istəyirəm. Videomuzda bu kiçik cihaz haqqında məlumat vermək istəyirəm. Bu cihaz nə işə yarayır? Programmable timer switch və ya digital timer switch deyilən kiçik bir cihazdır. Bu cihazı siz müəyyən ideyalar üçün istifadə edə bilərsiniz. Bir çox işlər üçün, məsələn, İnkubator hazırlayırsınız, deyəlim, inkubatorda motorun yumurtaları qarışdırması üçün vaxtla qarışdırması üçün istifadə edə bilərsiniz və yaxud da həyətinizdə olan işıqlandırıcıların vaxtla yanmasını, sönməsini, məsələn, axşam oldu, istəyirsiniz işıqlarınız yansın, avtomatik səhər açıldı, öz avtomatik keçsin və s. Bir çox qurğuları vaxta bağlı olaraq idarə eləmək üçün çox gözəl bir cihazdır. Cihazımız eBay-da AliExpress-də satılır, elə də bahalı bir cihaz deyil. Çox da məmnun qalacağınız bir cihazdır. Beləliklə, cihazımızın üzərinə nəzər salaq. Gördüyünüz kimi, burada sıfırlama düyməsi var. Yəni, bu əl ilə basılmır, çünki əliniz dəyib sonradan beynini silə bilərsiniz. Bunu mən birazdan inşallah sizlərə göstərəcəm. Gördüyünüz kimi üzərində saat var. Həqiqi zamana bağlı olaraq işləyən bir cihazdır. Çünki zaman bu cihaza lazımdır. Çünki vaxtla qurğuları qoşduğu, ayırdığı üçün zaman bu cihaza lazımdır. Bir həftənin bütün günləri burada müxtəlif günlərə də sala bilərsiniz proqramlaşdırmada qoşma, ayırma işlərini. Cihazımızın arxasına bir nəzər salaq. Cihazımız 220-240 volt arası bir cəryan ilə işləyir. Bunun 12 volt olanları da var. Əgər 12 voltla işləməsini istəyirsinizsə, ayrıca satılır. 12 voltla işləyənləri də var. 16 amper cəryan yükü bir-birinə qoşmaq, ayırmaq gücünə sahibdir. Burada gördüyünüz kimi timer switch-i işlətmək üçün elektrik girişidir. Bu tərəfdə isə qoşmaq, ayırmaq üçün kanaldır. Yəni, burada bir kanalı bir-birinə vaxt ilə qoşmaq, ayırmaq. Bunun içərisində bir relə dayanır. Komanda ilə relə bu kanalı bir-birinə qoşur və ayırır. Çox gözəl bir qurğudur. İndi isə keçək qurğumuzun necə quraşdırılmasına, yəni nümunə olaraq göstərmək istəyirəm, necə quraşdırılmasına və sonra isə sonda ayarlanmasına keçəcəm. Hələlik isə cihazımızın quraşdırılma sxemi haqqında sizi məlumatlandırmaq istəyirəm. Gördüyünüz kimi əvvəlcədən mən bu qoşmuşdum bu şunurları ki, videoda bezdirici olmasın bir də bu şunurları düzəltmək, qoşmaq izah edəcəm indi sizə. Gördüyünüz kimi ana elektrik xəttidir. Timer switchimizə daxil olur. Minus, plus fərqi yoxdur. Bunun eyni bir qolundan çıxan cəryan qoş-burax vaxtıya bağlı olaraq işlətmək istədiyimiz qurğunun fərz eləyək bir qoludur. Mən indi burada rəngli lampışkalarımız var. Bu işıqlandırıcıları qoşmuşam. Siz nə istəsəz yana qoşa bilərsiniz. Nümunə olaraq mən bunu qoşmuşam. Gördüyünüz kimi bir qolu çıxır. İşıqlandırıcılarımızın, lampışkalarımızın bir qoluna. İkinci qolu isə buradan çıxış olur, daxil olur relenin bir qoluna, switchə. Switch isə bu iki əlaqəni bir-birindən əlaqələndirir. İki girişi bir-biri ilə əlaqələndirir, vaxta bağlı olaraq. Daxil olur və buradan çıxır, belə gördüyünüz kimi qoşmaq istədiyimiz qurğunun və yaxud da işıqlandırıcının bir qoluna. Gördüyümüz kimi tamamdır, yəni iki qolu. Bir qolu stabil girişdədir, o biri qolu daxil olur relenin, switchin bir qoluna, switchin o biri tərəfindən isə çıxan o birisi qolu. Baxaq burada da gördüyünüz kimi güc girişi. Timer switchimizi istifadə etmək üçün daxil olan ilk
güc girişi, bunun bir qolundan işıqlandırıcımıza gedən yol, buradan bir ötürmə var, switchin bir qoluna və buradan çıxır qoş burax etmək istədiyimizin cihazın ikinci qolu. Yəni burada artıq minus plus ötürücülük hazırdır. Amma burada aranı kəsən switchdir. Switch isə relə də deyə bilərik, switch də deyə bilərik. Yəni burada komanda ilə bu iki əlaqəni bir-birinə qoşur və ya buraxır. Aydın olmayan nə isə olsa kommentdə yaza bilərsiniz. Əlimdən gəldiyinizə kömək edərəm. Onsuz da bu qurğunu tanıtmaq bəzi qardaşlarımızın istəyi idi. Allah razı olsun onlardan da ki, ideya verirlər. İndi cəryanımızı yandıraq. Qoşaq. Gördüyümüz kimi burada resetləmə düyməsi var. Clear düyməsi. Buna toxunuruq. Cihazımız sıfırlandı. Sıfırlandı. Burada yaxından nəzər salaq. Manual knopkası var. Düyməsi var. Burada auto yazılıbdır. Auto nə deməkdir? Yəni, cihazımızın beyninə ayarladığınız, sizin ayarladığınız vaxta görə işlədiyini görsədir. Yəni, siz qoysanız ki, bura, məsələn, 2 saatda bir dəqiqə və yaxud da filan saatda qoşulsun, ayrılsın. Bu, proqramlaşdırmaya bağlı olaraq artıq işləyir. Burada düyməyə... Belə biraz gec olanda artıq işlək rejimə keçir timer switch. Ona görə də ayarlanmanı biraz tez etmək lazımdır və yaxud da ki, yatmaması üçün düymələrdən hər hansısa birinə toxunmaq lazımdır. Yenə sıfırlayırıq. Gördüyümüz kimi avtodur. Gördünüz. Artıq keçirlidir. Of, yəni keçirlidir. Burada avto və yanır, işlək. Özünüz buradan əl ilə də yoxlaya bilərsiniz. Yəni, mənim quraşdırdığınız qurğu nə yerdədir, işləyir, işləmir. Gördüyünüz kimi avto keçir və işlək vəziyyətdə. Bunu əlbəttə ki, artıq proqramlaşdırmaya taşırmaq üçün avtoda qalmalıdır. Avtoda qalmalıdır, çünki... Aha, avtoda... Beləliklə, keçirik cihazımızın 3-cü çəkiliş hissəsinə, cihazımızı ayarlamaq hissəsinə, vaxta bağlı olaraq komandaları ayarlamaq bölməsinə keçirik. İlk öncə, belə bir dediyim kimi, yəni resetləmək lazımdır. Bunu da əllə basılmadığı üçün düyməmizə bir çöp yardımı ilə toxunuruq. Cihazımızın sıfırlanır, cihazımız sıfırlanır. Gördüyünüz kimi burada ilk öncə saatı ayarlamaq lazımdır. Saat önəmlidir, çünki əvvəlcədən də dediyim kimi, yəni saat ayarlamaq önəmlidir. Çünki bu proqram bu cihazımız sahada bağlı olaraq çalışan bir cihazdır. Onun üçün saat 12 25 ayarlayırıq. Saatı düzəltmək mütləq şərtdir. Burada gün var, plus deyik. Burada həftənin hansı günündə olduğunuzu göstərməlisiniz. Göstərdik. 5-ci gün. Bu mütləq lazımdır, çünki cihazımızın beynində komandaları günlərə də şamil eləyə bilirik. Məsəl üçün, həftənin deyəlim, 5-ci günü işləsin, 6-cı günü işləməsin və yaxud da 1-ci günü işləsin, 4-cü günü işləməsin. Belə bir komandalar da var. Ona görə biz mütləq şəkildə həftənin hansı günündə olduğumuzu qeyd eləməliyik. 5-ci gün. Burada keçirik P, yəni proqramlaşdırma komanda bölməsinə. Burada gördüyünüz kimi 1, qoş burax, 2, 3, yəni qoş burax. 5, 6, yəni burada cihazımızın
16 dəfə bir gündə qoş burax etmə imkanı var. Yəni bizə o imkanı sunur ki, yəni bir gündə 16 dəfə qoş burax edə bilərik. Amma siz bunun 16-sını da elə istifadə eləmək məcburiyyətində deyilsiniz. Bir gündə istəsəniz 2 dəfə qoş burax etsin müəyyən saatlarda. Məsələn, inqibatora görə bir gündə 2-3 dəfə qarışdırma prosesi kifayət eləyir. Məsələn, baxır nədə istifadə edirsiniz. Məsələn, macə işıqlandırmalardan istifadə edirsinizsə, məsələn, bunu qoşmaq istəyirsiniz. Çöldə həyətinizdə olan işıqlarınız axşam düşəndə yansın, səhər açılanda keçsin. Bu bir dəfə bir prosesdir. Yəni 16 dəfə qoş burax prosesi həyata keçirə bilərsiniz. Beləliklə biz birinci ayda bilmədim keçdim. Deməli birinci qoş burax hüququmuzdan istifadə edirik. Biz deyirik ki, tutalım 10:00-da işə salmaq istədiyimiz cihazımızı qoşsun. Qoşsun 10:00-da. Deməli ayırsın 10 deyəlim 10 dəqiqədə. Nəysə 10 dəqiqə işlətsin, ayırsın. Sonra burada yenə 1 10 off keçdi. İkinci hüququmuzdan istifadə eləyək. Məsələn, burada var. Yenə aktivləşdiririk. Deyirik, burada da saat 15:00-da nəyisə qoş. Hansısa qurğumuzu bir də təkrar qoş. Və ayır. Deyəlim, 16:00-da 1 saat işlə dair. Burada belə bir şey də var. Deyək. Bunu günlərə də şamil eləmək olar. Məsələn, istəyirsiniz gördüyünüz kimi həftənin 1-ci, 3-cü, 5-ci günləri, 2, 4, 6, 6 bazar günləri bunu işə keçsin. Yəni bu vaxta uyğun olaraq 6 bazar günləri təkcə qoş burax həyata keçsin. Burada 1, 2, 3, 4, 5, 6, 1, 4-ə qədər, 5, 6, üzr istəyirəm, 1, 5, 6 və bazar günü olmaqla həftənin bütün günləri bu komandanı həyata keçsin. Burada belə bir şey də var. Geri qaytarmaq. Clear reset. Yəni ikinci periodumuzu deyəlim biz dayandırmaq istəyirik, silmək istəyirik. Keçirmə vaxtını itirdik, sıfırlandı. Yəni bu artıq nəzərə alınmır. İkinci qoş burax periodumuzun qoşulma vaxtını da silirik. Qaldı gündə bircə dəfə qoşulma periodumuz. Gündə bircə dəfə. Deməli 10:00-da qoşulur. 10:10-da deaktiv olunur. Bu qədər yəni sadə, çox asan bir qurğudur. Burada saat bölməsinə toxunuruq və burada da dediyim kimi manualda heç bir yerə toxunmuruq, avtoda qalır. Diqqət yetirək. Yəni avtoda qalır və cihazımızda işlək vəziyyətdə qalması üçün heç bir şeyə toxunulmur. Yəni bir dəqiqə özü durduğu halda, heç bir düyməyə toxunulmadığı halda artıq cihazımız verilən komandalara uyğun olaraq işini görməyə başlayır. Bir də təkrar əgər vaxtda dəyişikliklər eləmək istəyirsinizsə, yenə reset düyməsinə toxunuruq və qurğumuzun beynini sıfırlayırıq. Bir də təzdən ayarlayırıq. Yenə başqa vaxtlara uyğun olaraq cihazımızı istifadə eləyə bilərik. Çox sağ olun, minnətdaram. Yenə əlimdən gəldiyincə aydın izah etməyə çalışdım.
bir qüsurum oldusa üzr istəyirəm. Anlaşılmayan nəyisə qaldısa, kommentdə yaza bilərsiniz. Əlimdən gəldiyincə kömək edə bilərəm. Yenə də ideyalarınız varsa, yazın. Çox sağ olun. Kanalımıza abunə olmağı da unutmayın. Paylaşın. Təşəkkür edirəm. Çox sağ olun.